Onlar diri uşağımızı yarıblar. Mesele de ondadır, biz onun davasını edirik. Onlar ne ihtiyarla bizim diri uşağımızı morga aparıblar. Nəsrullayeva Pərvanə Firuzin qızı. Mən yeni yetmə 16 yaşlı qızım. Nəsrullayeva Xadicə Elşən qızı üçün 8-dən 9-una aprel 2023-cü ildə təcili yardımdan çağırdım, çağırış elədim. Qardaş və Ellada gəldi həkim. Mənim qızımı, qızımın kardiyogramasını ölçdü. Baxdı ki, ürəyi tam sağlamdır. Soruşdum, ürəyi necədir? Deyir, sağlam. Ancaq nəbzi biraz tez döyünürdü. Dedim ki, biz onu çağırmışdık ki, o mənim uşağımı aparsın qan köçürməyə, xəstəxanaya. Dedim, ondakı nasilka gətir də, aparaq uşağını xəstəxanaya. Dedi ki, məndə nasilka yoxdur, uşaq özü düşsün. Mən dedim ki, onun tək kardiyası var, mən narahatam, mən onu belə düşürdə bilmərəm axı. Nasilka gətirin. O da dedi ki, mən onun nəbzini düzəldərim, o özü düşər. Bununla özünə yol açdı ki, mənim qızıma dərmanlar versin. Təzyiqi aşağı idi. O qızımın təzyiqini ölçdü. Təzyiqi 148-ə idi. Pulsunu ölçdü. Baxdı ki, 150 idi. Buna baxmayaraq keçdi, başladı o qızıma dərman çıxartdı ki, qızıma dərman vermək istədi. Atam soruşdu ki, nə dərman verirsən? Qızıma dərman verəndən əvvəl dedi ki, bura yazacam, siqnal nəyə oxuyarsınız. Atam yenə də dedi ki, bəs mənə də deyin də nə dərman verirsiniz? Mən də bilim, dedi ki, bura yazaram, oxuyarsınız. Keçdi qızıma bir dənə dərman verdi. Ağzında saxlatdırırdı o dərmanı. Bacıma dedi ki, bacım soruşdu, dedi ki, izaprildir. Sonra məni göndərdi su dalınca, asistenti, mən suyu gətirənə qədər bir dənə dərman çıxartdı, uşaq həmin dərmanı qaytardı. Anaprilin, sonradan dedi ki, güya anaprilindir. Həmin o dərmanı qaytarandan sonra atam dedi ki, uşaq qaytardı, daha uşağa dərman vermə, dönə-dönə dedi. Buna baxmayaraq 2-3 dəqiqə keçmədən uşağa deməli, məni yenə də su dalınca göndərdilər, mən su gətirənə qədər onun asistenti qışqırırdı. Ki, su harada qaldı? Mən də keçdim ki, dərmanı ucan əlsiz verib. Mənim bacım oradaydı, görürdü ki, asistenti ona deyirdi ki, ver, al, al, iç, iç dərmanı. Ağzında saxlayırdı mən gələnə kimi dərmanı, suyu verən kimi uşağıma, uşağın gözü axdı. Uşaq özündən getdi. Xanım, bu hansı xəstəxanada baş verir? Bu xəstəxanada baş verməyib. Bunu mən evimizə çağırmışdır. Evimizə, təcili yardımı evimizə çağırmışdır. Harada, hansı şəhərdə? Xətai rayondu. Övladınız neçə yaş olur? 16 yaşı, yeni yetmə idi. Nə xəstəliyinə, nə problemi var da? Deməli, o 27 martda su çiçəyindən xəstələndi. 2 apreldə onun su çiçəyi yaraları tam sağalmışdı. Mənim şəkillərim var ki, onun 5 apreldə bütün yaraları tam olaraq sağalmışdı. Amma deməli 31 martda o elə bir aybaşı oldu. Aybaşı olduğuna görə o biraz qanı çox itirdi. Və ayın 5-də deməli günorta otaqdan hamam dəhlizinə gedərək o deməli yıxıldı və getdi hamama. Mən onun dalınca qaçdım. O hamamda dedi ki, ana başım gicəlləndi. O çünki aybaşı idi axı, bu dəfə qanı biraz çox itirdi. Dedi ki, ana stul gətir. O mən ona stul gətirənə kimi gördüm ki, başı gicəlləndi. Atamı, anamı çağırdım. Köməyə atam da dedi ki, uzandır uşağı ki, onun beyninə qan geçsin. Biz onu uzandırdıq və apardıq, onu yataqda uzandırdıq. Mən gələdim, sahə həkimiylə əlaqə saxladım. Bu ayın 5-də idi. 5 aprel mənim qızımın ən ağır günü idi. O mənə dedi ki, biz təcili yardıma zəng eləyik, qoy baxaq görə nə deyirlər. Mən də zəng elədim ayın 5-də ora. 15 dəqiqədən sonra Rəna xanım gəlmişdi bizim evə. 15 dəqiqədən sonra mənim qızımın yazdı uşa. Qızımın vəziyyəti tam olaraq stabilləşmişdi. Deməli, mənim qızımı da heç nə ehtiyacı olmadı. Bizi infeksiyon xəstəxanasına aparmaq istədi. Lakin ancaq bizi infeksiyon xəstəxanasına aparmaq istədiyinə görə biz dedik ki, biz infeksiyon xəstəxanasına istəmirik. Bizim problemimiz başqadır, bizə qan köçürmək lazımdır. Rəna xanım belə getdi. Sonra oldu ayın 7-si, ayın 7 apreldə mənim qızımın ancaq tahikardiyası vardı, 150 vururdu nəbzi. Onun tahikardiyasıyla mən yenə də əlaqə saxladım həkimlə
sahə həkimdən. Həkim dedi ki, bəs sahə həkimdən təcili yardımdan çağırın. Çağırış elədik. Təcili yardımdan xanım gələn kimi biz ayın 4-dən ayın 8-nə kimi qızıma hər gün sistemlər bədənin möhkəmləndirilməsi üçün sistemlər vururduq. Yaxşılaşırdı. Çox yaxşılaşırdı. Çox yaxşılaşırdı. Ayın 7-sində Əsədova Nərmin gəldi. Nərmin gəldi, mənə soruşdu ki, sən istəyirsən mi ki, uşaqı xəstəxanaya aparıq? Mən dedim, bəli, istəyirəm. Çağırdı xəstəxanadan. Deməli, xəstəxanadan brigada çağırdı, 22 nömrəli brigada, reanimatoloji. Bizi istədilər, qızımı istədilər, aparsınlar uşaq, qadın xəstəxanasına, qadın xəstəxanasına aparmaq istəyirdilər. Lakin, baxdılar ki, uşağa sistemlər vurulub, uşaq yeməyini yiyib, qan aybaşısı dayanıb. Və bizə dedilər ki, ehtiyac yoxdur uşağı aparmağa. Çünki onun nəbzi də artıq düzəlmişdi. Onun təzyiqi yüzün uşaq artıq 60-a idi. Hətta təcili yardımdan gedəndə bizim evimizdən. 170-ə. Onun artıq təzyiqi yüzün 70-ə idi. 110-70-ə idi. Və beləliklə, biz hətta 5 dənə setka hazırladıq ki, gedək xəstəxanaya. Amma bizi aparmadılar. Ayın 8-də, ayın 8-i apreldə qızımda yenə də tahikardiya var idi. Biz yenə də, mən zəng elədim, deməli, Xadicəyə, bizə xəstəxanadan dedilər ki, xəstəxanadan, Nargiz Şamsadzinskaya mənə dedi ki, bəs gətirin, Qardaşovanı çağırın, Qardaşovanı çağır, kardiyoloji briqadadan, çağırın Qardaşova briqadanı təcili yardımdan. O gəlib bizim xəstəxanaya gətirəcək. Dedim ki, gətirəcək sizin xəstəxanaya. Dedi ki, hə, biz də elə zəng elədik təcili yardıma 103-ə. Xanım, bu hadisə nə zaman baş verir? 9 aprel, 8-dən 9-una aprel. Neçəncə? 2023-də. Bu apreldə olub. Biz zəng elədik, Qardaşova Eladanı çağırdıq. Əvvəl mən danışdım təcili yardımda, sonra atam danışdı təcili yardımda ki, bəs Qardaşova Elada bizə gəlsin. Çünki biz keçirdik ki, Qardaşova Elada gələn kimi bizim uşağı aparacaq həmin o xəstəxanaya, tədris cərrahiyyə tibb universitetinin klinikasına. Lakin Qardaşova gələn kimi qızımın kardiyogramasını çəkdi. Dedim, ürəyə necədir? Dedi, sağlam. Dedi ki, ancaq pulsu biraz tez dönür. Məndən gələndən ruçka istədi. Gələndən ruçkada başladı kağıza çəkməyə. Dedi, baxın, sağlam ürək olanda qulaqcıqdan gedir mədəçiliyə fırlanır, sonra təzdən gedir qulaqcığa. Amma uşa bloka düşəndə daha mədəçiliyə gedir. Ancaq qulaqcıqdan, ancaq qulaqcığa gedir. Uşa heç 10 dəqiqə keçmədən mənim uşağımı o bloka salmışdı, mənim uşağımı salmışdı komaya. Uşaq özündən gedən ki, mən həkimə dedim ki, uşaq Xadicə getdi, nəyə verdiniz uşağa? Yaxınlaşdı, başladı uşağımın üzündən bəni bərk vurmağa. Bacım dövlət imtihan mərkəzində kliniki biokimi üzrə ekspertdir. Dedi ki, uşağı tez çıxardaq koridora, uşağı biz koridora çıxartdıq. Bacım dedi ki, nə verdin uşağa, nə verdin? Dedi ki, anaprelin. Bacım dedi ki, ona tez antidot lazımdır vermək, antidot vermək. Bacım dedi ki, hava balonu gətirin. Gördüm ki, Qardaşova narazıçılığı göstərməyə başladı. Mən dedim ki, heç bilirsən o kimdir? Dedim ki, siz həkimləri o hazırlayır. O, deyirəm ki, o Bəkin kafedrasında dosentdir, o professordur. Ondan sonra o səsini kəsdi, başladılar onlar hava balonu gətirməyə. Xanım, bununla bağlı haralara müraciət eləmişsiniz? Hər yerə müraciət eləmişəm. Prezidentə kimi, hətta məktəbin sinifləri, tələbələri adından imzalatdırıb, Mehriban Aliyevaya da göndərmişəm, İlham Aliyeva da. Hətta dünən və ondan qabaq insan alverinə qarşı deməli, mübarizə, orada hətta müraciət eləmişəm. Mənim qızımı komaya salan kimi, atam dedi ki, reanimasiya tədbirlərini çağır, reanimasiya çağır, amma o reanimasiya çağırmadı. 5-10 dəqiqədən sonra artıq bizim evimizdə polis prokurorluğu evdə idi. 34 nömrəli polis və Xətai rayon prokurorluğu bizim evimizdə idilər. Bacımın yadına düşdü ki, adrenalin vursa, onu komadan çıxarda bilər. Bacım getdi, dedi ki, qardaşıva ki, səndə adrenalin varmı? Dedi, var. Dedi, vur. Amma o, bizim evimizə çağırdığı polis prokurorluğu, onlar ona icazə vermədilər. Dedilər ki, əgər sən ona adrenalin vursan, biz sənə cinayət işi açacaq. Deməli, bacım getdi, oca bu vaxtı bizim polis prokurorluğu evimizdə idi. Bacım getdi, telefonla təcili yardıma zəng elədi ki, bəs uşağın nəbzi 170-69-a vırır. Uşağın
Etsam, kakvo. Uşağı komaya salıb. Soruşdu qardaşıvadan ki, sən uşağa nə verdin? Nə verdin? Həki, həmin o qardaşıva dedi ki, qardaşıva dedi ki, anaprilind vermişəm uşağa. Bu da həmin bu qardaşıva. Bifilən kəsi çağır. Dedi ki, bacım dedi ki, bizim uşağa lazımdır yalnız antidot. Antidot olan dərmanı, anaprilinə qarşı antidot bizə lazımdır. Yox, ikincisini çağır. Bu heç nə eləmir deyənə. Dedi ki, bu heç olmuyor. Kimdə ki antidot var? O antidot olan gəlsin bizə. Antidotu gələni mən deyəndə, qardaşıma götürdü telefonu, dedi ki, filan kəs gəlsin. Öz adamı. Eyib yoxdur, dedim ki, indi təcrü də bəlkən bir-birinlə kollegalar yardım edəcək. İkinci adam ki gəldi, balonu ki qoşdu, oksigen balonu lazım idi. Elə qoşma onu çıxartdı. O buna qəti yerdə qalmış. Bacım dedi ki, aa şükür Allaha dedi, Xadicə barmağını tərpətdi. O oksigeni o uşağın barmağı tərpəndi. Eşidən kimi uşağın barmağı tərpəndi, tez oksigeni çıxartdı. Tez gözünü aşağı saldı. Onu öldürmək məqsədi ilə gəlmişlər evə. Tez çənəsini aşağı saldı. Tez gözünü pensiyonəsini aşağı saldı. Barmağında pulsometr deməli bacım ikinci yardım gələndə dedi ki, ayaqlarını qaldırın ki, beyninə hava getsin. Həmin vaxtda onun pulsometri göstərirdi 250-73-ə. Tez bu pulsometrdə o elə ki bacım dedi ki, barmağını tərpətdi şükür Allaha. Pulsometri çıxartdı, hava balonu çıxartdı. Dedim niyə çıxartdın? Sal da. Belə eləyir, görürəm, atama baxıram, deyir, görürəm ki, atama işarə eləyir ki, bəs yox, güyə ölüb. Bacım deyir ki, bəs onda etdi, qalqıb, anam deyir, pulsometri saldı, pulsometri çıxartdı axı. Bacım dedi ki, gördüm, barmağını tərpətdi. Amma o deyir ki, siz masaj eləyirsiniz, ona görə deyir, o etsam, ona görə o barmağını tərpətdi. Mən dedim ki, bəs saldı, onda hava balonu. Gördüm ki, gördü ki, salmırlar, bacım götürdü, əlini qoydu pulsa. Deyir, mən hiss eləyirəm, deyir, onun zəif də olsa, deyir, mən onun pulsunu hiss eləyirəm. Amma o qoymadı, hava balonu qoymadı onu, tezdən salsınlar. Reanimasiyadan çağırmaq əvəzində polisi çağırdı, nə adına? Dedi ki, həkim yanında ölüm. Onun həmən o həkim yanında ölüm adı ilə bizim evimizə çağırdığı həmən zaman bizim uşağımızın sağ olmasının bizdə sübutu var. Biz həmən zaman zəng eləmişik təcili yardıma, ucu polis bizim evimizdədir, həkim yanında ölüm adı ilə evimizdədir. Mən zəng eləmişəm ki, bizim uşağımızın barmağında pulsometr göstərir 170-69. Bu vəziyyətdə nə eləmək lazımdır? Operatordan soruşuram. Yəni bu birbaşa onun sübutudur ki, bizim uşağımız sağ idi, o bizim uşağımız sağ ola-ola, onun üstünə ölüm sanki olmuş kimi polisi çağırıbdır. Həmin polis gəldikdən sonra uşağa adrenalin antidotunu anaprilinə qarşı vurmağa qadağa qoymuşdur. Mən deyəndə ki, bəs anaprilini vurginə dedilər ki, olmaz. Mən indi zəng eləyəcəm prokurorluğa, əgər oradan icazə versələr, o zaman eləyərik. Həmən o prokurorluğundan o danışanda, mən deyirəm, uşaq komadadır, uşağın nəbzi vurur, sən niyə görə onu ölü elan edirsən? Onlar bir-birinə baxaraq, həmən polis işçisi, bir də ki qardaşı var, bir-birinə deyirdilər ki, ölüdür. O deyir, ölüdür, bu deyir, ölüdür. Deyirəm, hansı ölüdür? Komadadır uşaq, uşağın nəbzi var. Dedim, ver mənə, mən prokuratura ilə danışım. Dedi ki, yox, olmaz. Dedi, prokuratura qadağan eləyibdir ona dərman vurmağa. Bizim uşağımız sağ ikən heç bir müdaxilə edilmədi. Ondan da başqa uşağın nəbzi vura-vura. Gəldilər həmən bu prokuratura, bir də polis işçiləri. Bizim uşağımızı diri ikən xəstəxana adı ilə dedilər ki, biz xəstəxanaya aparırıq. Xəstəxana adı ilə borqa apardılar birbaşa. Qətiyyən qadağan olmuş bir əməldir. Azərbaycan qanunluğu vericiliyinə əsasən, əgər insanın ölümü konstatasiya olunmayıbsa, əgər həkim konsiliumu çağırılmayıbsa və burada bütün tərəfli onun ölümü sübut olunmayıbsa, bir dənə kimisə yoldan keçmir, bir dənə həkim gəlib deyib ki, o ölüdür, onun ilə olamaz. Mən də baxaram bir kəsə deyərəm, ölüdür, mənim də diplomum var, onun ilə insanı morqa aparmazlar. Ondan da başqa, morqa aparandan sonra bizdə dedilər ki, görmüş ki, uşağın qanlı analizi eləyəcəklər, qanlı analiz eləmək əvəzinə, qapını bağladılar, gestapo kimi qabağında polis durmuşdur. Həmən o, mən Hitlerin gestaposundan başqa bir yana deyə bilmərəm onlara. Gəliblər, deyəmişlər, başım deyir ki, verin uşağımı mənə, mən vermirəm uşağımı, mənim uşağım sağdır, verin, qaytarın onu. Qucağlıymış, mən belə bu vermədim. Onlar bizə dedilər ki, görmüş ki, onlar analiz eləyib, antidotu tapmağa bizə yardım eləyəcəklər, 5 dəqiqədən sonra bizi qaytaracaqlar. Bunun əvəzində 1 saat 40 dəqiqə ərzində uşağın bütün orqanlarını çıxardıblar, ekspertizanın içərisində də yazıblar. Beyninə qədər, beyni xüsusi ancaq hallarda çıxarılır, əgər haradasa bir təcavüz olubsa, nəsə olubsa. Burada bunların hamısını orqanları çıxardıblar və bunların hamısını satmaq məqsədində nə ediblər. Bunun da bizim sübutumuz var. Uşağın əllərində damarları çıxardıblar, uşağın üzündə, həmən bunun altında yerləşir sümük iliyi.
Kimi iyiliği de bahalı kıymete gelir. Bunu çıxardılar. Bizde bunun subutları var, şekilleri var. Bunların şekillerini təqdim etməyə hazırız. Uşağın ürəyi tamamilə sağlam idi. Buna baxmayaraq, ekspertizada yazıblar. Güyanmış ki, uşağın ürəyində klapan çatışmazlığı var idi. Güyanmış ki, enfizeması var idi. Uşağa baxan kimi görünür ki, onda enfizema adında, heç nə yoxdur. Çünki enfizema olan insanın başı gücəllənir, burada göyərmə olur, öskürür, heç bir əlaməti yox idi. Deyirlər ki, güyanmış ki başında, beyində ödüm var idi. Ödüm yox idi, uşaq əlaki idi. Məktəbin ən yaxşı, ən qabaqcıl bir tələbəsi idi. Ona idealnaya devuşka ləqabını vermişlər. Çünki hər yerə çatdırırdı, hamının da işini görürdü, hətta əlavə hazırlığa da gedirdi. Güyanmış ki, onda hepatit var idi, xroniki hepatit, sirrozla sanki var imiş. Hamısını yalan olaraq başqasının orqanlarını bizim balamızın adından təqdim eləyərək, onların histoloji analizini eləyiblər. Bizim uşağımızın orqanlarını isə mənfəət məqsədiyinə satıblar. Deməli, Fərid Nağıyevin yanında olanda, Fərid Nağıyev bizə dönüb deyir ki, bir Ədliyyə müşavirinin, nazirinin yanında müşavir. Deməli, deyir ki, siz mənə deyin ki, onu təqdim edin ki, sizin uşağınız sağ idi ondan gələn. Siz məgər təcili yardıma təmin eləmişsiniz ki, onlar gələndə videonu çəksin ki, sən məndən videonu tələb edirsən. Biz tələb edirik ki, sən istintaqı başına gəlmək. Biz sənə göstəririk ki, harada bizim subutlarımız var. Qaqani dünən getdi, 7 polis şöbəsinin rəisi. Dili ona açıb ki, burada orqan satışından söhbət gedir. Orqan satışı ilə məşğul olublar bu insanlar. Bizim subutumuz var, istintaqı açın. Heç kəs istintaqı açmın, təsəvvür edin. Həmən bu işin bütün hamısının başında Pünhan Eyvazov deyənim, Xətai rayonunda. O bunun uşağımız, müstəntik. Deməli, uşağın yarılmasına o əmir veribdi. Uşağa adrenalin antidotunu vurulmasına o qadağa qoyubdi. Uşağın birbaşa morqa aparılmasını qeyd qanun olaraq... Bununla bağlı çatdırmışlar mı onunla əmir verilməsinə bağlı? Bəli, subutlar var hamısı. Deməli, o əmir veribdir, bunu ilə bərabər Xətai rayon prokurorluğu onun özəlinə veribdir o həmən o qərarın hazırlanmasını. Təbiidir, cinayətkar qərarın bağlanması ilə, yəni ki, istintaqa ehtiyac yoxdur. Ümumiyyətlə, prokurorluğa müraciət eləmişsiniz ilk öncə? Hər yerə, bizim müraciət etmədiyimiz yer qalmayıb. İnsan adına qarşı baş idarədə olduq, orada mənim bacımla yazılı şəkildə izahat aldılar, imza çəkdirdilər və ondan sonra biz dedik ki, bizə o həmən o sənədi də verin. O sənədi vermədilər. Mən onlara dedim, Xətai rayon prokurorluğunda bizə izahat alandan sonra özləri əlavə verirlər, onun da subutları var. Əlavə elədilər ki, orada güyanmış ki, mənim bacım deyir, güyanmış ki, uşaq evdə ölüb. Güyanmış ki, neydi yarıblar? Xeyr, onlar diri uşağımızı yarıblar. Məsələ də ondadır, biz onun davasını edirik. Onlar nə ehtiyarla? Bizim diri uşağımızı morqa aparıblar. Orada da diri-diri yarıblar. Bunu ilə bir nəfər, bir dənə qurum belə Azərbaycanda məşğul olmuş. Adınız, soyadınız? Əbərova Mahirə Firudin qızı.